Ayıp olsun sana. Bu ne vəziyyətdir düşmüşsən? Bir vaxtlar sən öz rəqiblərinə qalib gəlirdin. İndi isə öz nəfsinə qalib gələ bilmirsən. Utanmırsan heç. Apar xanımların çantasını qaytar. Xanımlar, olanlara görə sizdən üzr istəyirik. Utanmaz. Axırınız dəfə olsun bu hərəkətlərin. Gəl getdik. Uğurlu gələcəyimiz naminə, zərərli vərdişlərə yox deyək. Sağlam həyat tərzini seçərək, idmanla məşğul olaq. Çünki sağlam gəncliyin təməli idmandır.